Hər vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Xəbər verdiyimiz kimi dünən Xankəndi şəhərinin mərkəzi meydanında atışma olub. Alfaz xəbər verir ki, hadisənin konkret səbəbləri məlum deyil. Yalnız bugün səhər bilinib ki, hadisəni törədənlərdən biri qondarma generalıymış. Məlumata görə hadisə nəticəsində meydanda dayanmış avtomobillərdən birinə zərər deyib. Avromat silahdan açılan ateş nəticəsində ölən və yaralanın olmadığı deyilir. Xankəndidəki separatçıların yaydığı son məlumata görə hadisəni törədən şəxs bölgədəki erməni terrorçularının nümayəndəsi Qondarma Müdafiə Ordusunun keçmiş müavini general-leytenant Samir Karapetyandır. Karapetyanın bugün səhər həbs edildiyi bildirilir. Lakin onun bu addımı niyə atdığı, hansı səbəbdən silahdan istifadə etdiyi, habelə kimlərə qarşı etdiyi barədə heç bir məlumat verilmir.